Deməli, elə mətbəxdən çəkdim. Elektronika xaric bütün əşyalar hər birisi qalır da. Mətbəx mebelinə qədər bahalıdır həqiqətən. Belə bir geniş mətbəx, 24 saat müşahidə kamerası, istirmə kombi radiator, şəbəkə pəncərə, öz səhət sahəsinə baxır. Qutsanın ev masasında yerləşir. Və ikinci mərtəbə. Belə bir geniş qonaq otağımız. Eyni qaydada elektronika xaric əşyalar hər birisi evdə qalacaq. 6 otaq, paket qopça. TV stand yeri yığılıb bu hissədə. Tavan alçıpan, sport çılçaqlarına qədər. Hə, yaxşı. Yaxşı, yaxşı. Otaqları bölən dəhliz, geniş dəhliz. İstilmə keramikadır. Güzgü dekorumuz bu hissədə baxın. İkinci mərtəbəyə qalxan pilləkənimiz bu hissədə. Yataq otağı, dolab hər birisi bahadır. Baxın. Burada hamam otağı, sanitar qovşaq, tam təchizat. Danışıram ki, məlumatın olsun, sonra özün deyərsən də nəysə. Aksesuarlara qədər həqiqətən bahadır hamısı. Baxın, geniş dəhliz. Qalxaq ikinci mərtəbə. Sonda həyətyanı sahəsi. İkinci mərtəbədə hamam, sanitar qovşaq, tam təchizat. Bu hissədə bir yataq otağımız var. Uşaqlar üçün eləyiblər, geniş. Bu bağlıdır deyərsən elə. Deyərsən ki, eyni ölçüdədir, prosto ev sahibi bağlayıb. Bu geniş yataq otağımız. Bax, hər birisi bahalıdır. Ha. Və sonuncu yataq otağı. Və buradan eyvana çıxış. Keçim həyətyan sahəsinə çəkim sənin üçün. Dəyərli izləyicilər, qiymət barəsində irəliləyən dəqiqələrdə açıqlayacağam ki, 6 otaqlı evimizin qiyməti nədir? İlk öncə görülən işləri sizlərə təklif edək. Giriş əl qapısı, jalüz, kommunal, muykası, 1 2 avtomobil yerləşir. xarici görünüşü, bu tərəfdə əl damı, şkaf yığıb. Artıq əşyaları yığmağa bax, bütün hər şey. Neysə, keçid edib burada gül dikəcək. Dekorativ ağac, gül, işıqlandırma. Bu hissədə də dekorativ ağac, gül. Onu da nəzərdə tutun, 24 saatda müşahidə kamerası altında evimiz nəzarətdədir. Və bu hissədən də kombi otağı, ehtiyat suçanı.